Salam əleykum əziz gözəl müştərimiz. Kimin imkanı varsa bu videoları paylaşsın. Baxın, bu şkaflar 3 dənə şkafdır, görürsüz. Havayı kimin imkan var 166 ilə danışsın. Azneft Kurquyun yanındadır. Gəlib götürə bilər. Sonra bax bu taxt görürsüz. Belədir. İki tərəfli də birləşən qrafatdır. Gördünüz, bax belə termo gördünüz. Bunlar Kamran Xeyriyyəçi səhifəsinə yükləyirik. Kim istəsə gəlib götürsün. Başqa şeylər də göstəririk. Havayı verilir. Bax bu da. Sonra bu kreslolardır. Bir kreslo burada, bir kreslo burada. Bu jurnalin stolu. Bu oturacaq stol, stullar. Bir də ki, bax bu şkaf. Əlaqə nömrəsi 055 299 55 05 070 791 19 90. Bu mebel zat düzəldənlər zatlar gəlib aparmasın ha. Getdiyi yerəcən maraqlanacam kim gəlib götürür. Yəni ərdən boşanmış xanımlardır, tək yaşayan xanımlardır, ya kasıb ailələrdir, kirayəyə qalanlar Bakıda gəlib götürə bilərsiniz. Xahiş edirəm o hoqqabaz, həlləm qəlləm adamlar zəng eləməsin. Bizi narahat eləməsin. Ancaq kasıb adamlara verilir. Havayı verilir, gəlib götürə bilərsiniz. Səhifəmizdə aşağıda da belə videolar var idi, onları vermişik gedib. Ürək istəyirəm müraciət etsin, amma xahiş edirəm videomu paylaşın ki, qoy kasıb adamların qarşısına çıxsın. Bax bunlar. Hamısı verilir. Sağ olun.